Mayın 16-sında Ukrayna Silahlı Qüvvələrinin Azovstal ərazisində işğalçı Rus ordusuna 82 gün müqavimət göstərən döyüşçülərinin təxliyəsi başlayıb. 53 yaralı döyüşçü Donetsk vilayətinin işğalçı Rus ordusunun nəzarətində olan Novoazovsk şəhərinə çatdırılıb. Təxliyənin görüntüləri Ukrayna Telegram kanallarında yayımlanıb. Görüntülərdə Ukraynalı döyüşçülərin yaralı yoldaşlarını xərəklə zavod ərazisindən çıxardığı əks olunub. Həmin görüntüləri sizə təqdim edirik.